Azərbaycanda insan alveri ilə bağlı cinayətlərin sayı çox deyil. Ümumi cinayətlər arasında bu sahəyə aid olanların sayı heç 1%-i də keçmir. Bu barədə Azərbaycanda insan alverinə qarşı mübarizə üzrə potensialın artırılması layihəsinin açılış mərasimində məlumat verilib. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi və Beynəlxalq Miqrasiya Təşkilatının Azərbaycan nümayəndəliyinin həyata keçirdiyi layihənin təqdimatında çıxış edən Xarici İşlər Nazirinin Mavini Mahmud Məmmədquliyev bildirdi ki, insan alveri ilə mübarizə Azərbaycan hökumətinin siyasətinin vacib prioritetlərindən biridir. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Maliyana Mart bu məsələnin həm də Avropa İttifaqı üçün önəmli olduğunu qeyd etdi. Daha sonra Azərbaycanda insan alveri ilə bağlı cinayətlərin statistikası səsləndirildi. 2015-ci ildə Respublika üzrə qeydiyyata alınmış 26.916 cinayətin yalnız 128-i və ya 0,47%-i, 2016-cı ildə isə 26.611 cinayətdən 166-sı və ya 0,62%-i insan alveri cinayətləri olmuşdur. Ötən 12 ildən artıq müddət ərzində Respublikada insan alverinə qarşı mübarizə sahəsində qeydə alınan 1078 cinayət üzrə 486 insan alverisi məhkəmə məsuliyyətinə təqdim edilmiş, 100-dən artıq mütəşəkkil dəstə və cinayətkar qrup zərərsizləşdirilmiş, 761 insan alveri qurbanı müəyyən edilərək cəmiyyətə reinteqrasiya olunmuşdur. Azərbaycanda insan alverinə qarşı mübarizə üzrə potensialın artırılması layihəsi 2 il ərzində icra olunacaq. Beynəlxalq Miqrasiya Təşkilatının Azərbaycan nümayəndəliyi layihənin effektiv nəticə verəcəyinə inanır. Təxminlərə görə təqribi 250 milyon beynəlxalq, 750 milyon da daxili miqrant var hal-hazırda. Yəni, yeryüzündə hər 7 nəfərdən biri birbaşa miqrasiya proseslərində iştirak edir. Miqrasiya ilə əlaqəli mütəşəkkil cinayətkarlıq bugün xüsusilə də Şərqi Avropa və Mərkəzi Asiya regionunun və ümumiyyətlə də dünyanın üzləşdiyi ən ciddi problemlərdəndir. Həmin mütəşəkkil cinayətkarların cinayətlərin ən insafsızca olanı diyelim, insan alveridir. Çünkü insanlar arasındaki berabersizliğin üstüne kurulan bir bina kimi özünü büroza verir ve en hassas zavallı insanları, kocaları, uşakları, kadınları, kişileri istismar edir. Layihənin məqsədi Azərbaycan hökumətinə insan alveri ilə effektiv mübarizə imkanlarının gücləndirilməsi ilə bağlı yardım etmək, həmçinin bu cinayətin qurbanlarına kömək göstərməkdir. 2 il ərzində Daxili İşlər Nazirliyi prokurorluq əməkdaşları üçün çox saylı təlimlər keçiriləcək, xüsusi nəşrlər buraxılacaq. Layihə 2012-ci ildə qəbul edilmiş Avropa İttifaqı Azərbaycan hərtərəfli institusional quruculuq proqramının 2-ci institusional islahat planının çərçivəsində icra olunacaq. Fərəh Sabirqızı, Fuad Kərimli, CBC.